Azərbaycanda növbəti əfv sənədinin imzalanması ilə yanaşı böyük amnistiya haqqının verilməsi gözlənilir. Bu barədə Azvision Azad açıqlamasında hüquq müdafiəçisi Navella Cəfəroğlu bildirib. Hüquq müdafiəçisi hesab edir ki, növbəti əfv sərəncamı və amnistiya haqqı ilə daha çox məhbus azadlığa çıxacaq. Novella Cəfəroğlu qeyd edib ki, bu humanist addımın Novruz bayramı və Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ərəfəsində olması gözlənilir. Qeyd edək ki, ötən gündən Azərbaycan Respublikasının prezidenti yanında əfv məsələləri komissiyasının iclaslarının keçirilməsinə başlanılıb. Ümumilikdə indiyə qədər komissiyaya minədək müraciət daxil olub. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.